O da deyirdi ki, demokratik institutlar olan ölkələr yalnız onlar uğurlu ola bilər və onu əgər etməsəz uğursuz olacaqsınız. Darın Acımoğlu bu mükafatı alır. 2 aydan sonra Çində DeepSeek çıxır. Yəni ki, onların süni intellekti, hansı ki ABŞ 100 milyardlarla pul xərcləyibdir, Çinlər 6 milyon xərcləyibdir və o ilə rəqabət aparacaq bir sistem çıxarıbdır. Amma ən pisi nədir? Bu 30 il ərzində Avropa innovasiyada geridə qaldı, iqtisadiyyatda geridə qaldı, ailə institutlarını dağıtdı, demokratiyanı dağıtdı. Rumuniyada son baş verənləri biz gördük. Xalq bir prezidenti seçibdi, ali məhkəmə gedib onu ləğv edibdi ki, yox, siz xalq səhv seçim edibdi, başqa seçim olmalıdır. Bu 30 ildə biz gördük ki, Avropa modeli istər siyasi, istər iqtisadi olaraq tam dağıldı. Və digər tərəfdən həmişə bizi öyrədirdilər ki, kommunizm pisdir, tək partiyalı sistem pisdir, totalitarizm pisdir. Birdən-birə Çin şəklənir. Və bunun fundamentində bir məsələ var. İnsanlar iqtisadçılardan çox şey gözləyir. Amma mən deyirəm ki, iqtisadçılar kasıb ölkəni varlı ölkə necə edə bilərlər, bunun düsturunu bilmirlər. İqtisadçılar sadəcə alətlər verə bilər. Bunun düsturu mədəniyyətdə və ideologiyada gizlənir. Ölkənin ideologiyası nədir, ailənin ideologiyası, mədəniyyəti nədir, şirkətin mədəniyyəti nədir? Siz o mədəniyyəti anladıqdan sonra iqtisadi alətlərlə bu mədəniyyəti böyüdərək uğura gələ bilərsiniz. Qərb mədəniyyəti o John Locke fəlsəfəsidir, hiperindividualizmdir, individual haqlardır, fərdi azadlıqlardır. Şərq fəlsəfəsi isə hansı ki, yalnız Çin deyil, həm də Sinqapurdur, Malayziyadır, Vyetnamdır, o ölkələrdə onlar Konfusiyan fəlsəfəsi üzərində qurublar və fundamental yanaşmaları tamamilə fərqlidir. Onlar daha çox sosial yönümlüdür. Onlar deyirlər, fərd yox, sosium vacibdir, ailə vacibdir, cəmiyyət vacibdir. Biz fərdlər cəmiyyət üçün işləyirik, özümüz üçün işləmirik. Onlarda elitarizm var. Onlar qəbul edirlər ki, kompartiya var və onlar elitadır və biz onlara hörmət edirik. Lakin qərbdən çox yaxşı alətləri aldılar. Bu azad bazar kapitalizm alətlərini aldılar, tətbiq etdilər və möhtəşəm bir uğura gəlib çıxdılar. Darın Acımoğlu DeepSeek çıxandan sonra böyük bir post yazmışdı ki, mən izah edə bilmirəm. Necə oldu ki, belə bir ölkədə belə bir startup yaradıldı. Yəni, bizi iqtisadçıların bütün prizması hal-hazırda dəyişibdir. Və mən bir iqtisadçı olaraq Azərbaycanla Çin arasında bu iqtisadi əlaqələrin genişlənməsinə və dərinləşməsinə çox müsbət baxıram. Çünki düşünürəm, bu iqtisadi ticarətdir, ixaldır, ixrac bunlar hamısı çox vacibdir, amma Çinlərin bir möhtəşəm bir üstünlüyü var. Bu da onların ideologiya üzərində qurulmuş siyasi və iqtisadi modelləridir.